Değerli beyler, bayramımız mübarek olsun. Bilirəm ki, nə çətinlik ilə gəlir. Azərbaycanın qanuni prezidentinin, demokratik yoldan seçilmiş prezidentinin ziyarətinə gəlmək, istiqlalın bərpası günündə ona çətinlik yaratmaq doğrudan da biraz utanc vericidir. Dünyanın hər bir yerinə gedəndə, bir məzarlığı ziyarət edəndə mən çox etmişəm. Vaşinqtonda da bizim orada sürgündə yaşayan azərbaycanlarımız olub. Birinci Cumhuriyyətdən. Hər yan qaplar açıq, hər yanda sevinirlər və yaxud gedəsən İsveçdə bir keçmiş baş nazirin məzarını, padişahın məzarını ziyarətinə sevinərlər də ki, biri tapılıb gəlib ki ziyarətə. Bu gün biz ağrı acı ilə bu hadisələri hər zaman görürüz. O gün mən müsavatın 110 illiyində də bu hadisələri görəndə mən dövlətimə demokrasi bir davranışlar arzu edirəm. Mən dövlətimə özünə bir inam davranışı arzu edirəm. Ancaq sizə raport edirəm. Dedikləri Çin oldu. Bu millət ayaqdadır. Türkiyə bayrağı, Azərbaycan bayrağı yan yanadır. Qayda heç kəs deyə bilməz, huliyadır. Biz Türk dünyasına doğru gedirik. Kimsələr nə qədər çaba göstərsə də, bugün Şuşa, sabah Xankəndi, sonra Ərdəbil, Təbrizdir. Sizi zaman zaman sizə raport etmişdir. Siz Azərbaycanda bəlkə də siz çalışırlar ki, kimsələr. Siz başbuqsuz. Onu başbuqsuz siz. Sizə kölgə sala bilmədilər. Nə təkim ki, siz bizim öndərlərimizə, Məhəmməd Əmin bəy Rəsulzadəyə, Mustafa Kemal Atatürkə, hətta Pişəvəriyə qoymadınız biri toz qondura. Yolunuz göstərdi ki, yol düzdür. Biz hər yerdə olsaq səninləyik. Bugün Təbrizdə, Ərdəbildə, Azərbaycanın güneyində bağımsız hərəkat gedir. Bunu bu simgə qaldırılır. Kimsə qarşısında ala bilməz. Bu son günlərdə bu simgə necə qorxu saldı Fars şovinistinin canına hamı gördülər. Biz sizin ruhunuzlanır. Heç kəs qorxmasın. Türk dünyası ayılıb gedir. Kimsələr də olur olsun ona baş əyirlər. O yolu gedirlər. Qoyduğunuz yol davam edir. Ulu baş bu. Ruhu şad olsun. Bu cümhuriyyət bizim. Bu dövlət bizimdir. Heç yana gedə bilməzlər. Gəncədə güllə atdınız bayrağımıza. Heç bir şey yapa bilmədiniz. Endirə bilmədiniz. Heç vaxt endirə bilmədiniz. Bugün o Azərbaycanın güneyində, bu son günlərdə Azərbaycanın güneyinin belə uca yerlərində, neçə min metrəlik dağlarda dalğalanır. Bilirlər ki, o çocuklar, o gənclər, bilirlər ki, onlar həbsə alınanlar. Zindana gedərlər. Tehranın sokaklarında o bayraq dalğalanır. Dünyanın ucqar yerlərində dalğalanır. Amerikada, Avustraliyada, hər bir yerdə o bayraq bizim. Bu millətin, bu ölkənin, bu ölkədə bizim. Ona görə də kimsələr nə yapırlar, yapsınlar. Ancaq bu döngəzdən çətin keçələr. Ya gəl bu ideya ilə birlikdə gəl və o birisi tərəfdən bu cümhuriyyətin bünövrəsini qoyanlar onu müsavatçılıqla qoyublar. Müsavatçılığın özü, öz mənasında iftifa edir hər bir şey. Yəni, insanlara hürriyyət, millətlərə azadlıq. Bunlar hamısı görsənir ki, orada vardır. Burada kimsəyə bir çətinlik yoxdur Azərbaycanda. Azərbaycanda hamıya yer var. Amma bir şey var. Bunu söyləyək. Azərbaycanın güneyindəki bağımsızlıq hərəkatı bu hərəkatın davamıdır. Bu cümhuriyyətin davamıdır. Və hamı da bilir ki, söyləyirdiniz də hər zaman. Azərbaycan hər tərəfdən düşmanlarla demək ki, dövrələnibdir. Və bu Azərbaycan tək başına bu demək yırtıcıların əlində çətini çəkəcək. Burada 50 milyon Azərbaycan cümhuriyyəti olmalıdır. Azərbaycanın bütövlüyü, Azərbaycanın möhtəşəm dövləti olmalıdır ki, bunların hamısını cavab versin. Bizim ölkəni, narkotikanın, insanın orqanlarının alış-verişinin, qara pulların yumağına demək ki, 30 il içində görürsün ağayırıblar və bu günləri tünellər də göstərir ki, bunlar nə cinayətlər edirlər. Bu günləri teröristləri Azərbaycanın əziz göz bəbəyi Qarabağdan çıxarılıbdır. Ancaq bu cümhuriyyət gün keçdiyizə güclənəcək, dövlətimiz güclənir, ancaq dayağımız millətdir. Bu dövlətin dayağı millətdir. Mən də demək ki, Azərbaycanlı olaraq, güneyli olaraq, millətimin rifahda, azadlıqda, demokrasida, hər bir şeydə, onu ki İsveçdə istəyirlər, onu ki orada görürəm, onu millətimə istəyirəm. Bu millət ona layiqdir. Bu millət ona layiqdir. Biz hər zaman qaldırdıq, Türkiyədə demək ki, uca yerlərdə, Çankaya köşkündə də bundan girdik, hər bir şeylə də onları da bundan köməyə çağırdıq və gəldilər, xoş gəldilər, biz birlikdə gedirik. Türk dünyasına doğru gedirik, Azərbaycan Cumhuriyyətinə də bu günləri güclü görsənir. Zaman zaman biz söyləyirdik, bu dövlət güclü dövlətdir. Çoxları da mizah edib deyirlər, o kiçik dövlətdir, nə eləcək?
Gördünüz ki ne eylədi. 44 günü savaşda hamımızın üzünü ağladı. Var olsun ordumuz, var olsun milletimiz. Hamıza eşk olsun. İnciməyin. Bayramımız mübarək olsun, qutlu olsun. Sağ olun.